Bir de Eldar Ersanov niye hep solundu? İlk sualımız budur. Rüfet Bey, çok sağ olun. Biz bu barədə çox danışmışıq. Yəni, Eldar Əsənov nəyə görə həbs olundu? Buna qiymət vermək üçün mən dəfələrlə demişəm, onun həbs edilmə proseduruna diqqət yetirmək lazımdır. Yəni, Eldar Əsənov necə oldu ki, necə həbs olundu? Eldar Əsənov fəaliyyətdə olan, deməli, Serbiya, Montenegro, Bosniya, Gerçegovina, yəni bu ölkələrdə fəaliyyətdə olan mərkəzi qərargahı Belqradda olan səfir idi. Və 2020-ci ilin deməli iyul ayında bildiyiniz kimi Azərbaycan-Ermənistan sərhədində Tovuzda yəni o qarşı durma gərginlik yarandı. Biz tərəfdən şəhidlər oldu. General Polad Həşimov deməli, yəni xeyli sayda şəhid verdik biz və siz bildiyiniz kimi bundan sonra mətbuatda müəyyən narazılıqlar yarandı Serbiyanın Ermənistana silah satışı ilə bağlı və bu məsələlər bizim mətbuatda da deməli çox geniş şəkildə yayılmağa başladı. Bu nəyə görə belə bir narazılıq yaranırdı? Bildiyiniz kimi Serbiya Azərbaycanın strateji tərəfdaşıdır. Onu da mən sizə qeyd edeyim ki, Eldar Əsənov işlədiyi 4 dövlətin 3-ü ilə Azərbaycan strateji tərəfdaşlıq imzalamışdı və beynəlxalq münasibətlərdə, yəni bu müttəfiqlikdən öncə, yəni bu ən yüksək pilləli əməkdaşlıq səviyyəsi sayılır və o müqavilənin də şərtlərindən biri də qarşılıqlı ərazi bütövlüyünün satılması, tanınması və eyni zamanda silah satmamaq məsələsi durmuşdu. Ona görə Azərbaycan tərəfi Serbiyadan narazılıq bildirmişdir ki, onlar tərəfindən Ermənistana silah satılıb. Amma əslində durum necədir? Əslində durum Serbiyanın deməli hərbi sənaye kompleksinin müstəsna satış hüququna Rusiya malikdir. Və əslində bu silah Rusiyadan satılmışdı. Və bununla bağlı Eldar Əsənov yəni məhkəmədə də bildirmişdi bunu və çıxışlarında da qeyd eləmişdi. O Azərbaycan tərəfinə bununla bağlı məlumat vermişdi. Yəni ilkin olaraq məsələ bununla bağlı olmuşdu və ondan sonra Serbiyanın Azərbaycana deməli yüksək səviyyəli görüşü təşkil olunmuşdu, səfəri təşkil olunmuşdu. Eldar Əsənov da səfir kimi bu görüşlərdə iştirak etməli idi. O, deməli, Azərbaycanın səfiri olaraq, deməli, Azərbaycanın Serbiyadakı səfiri kimi Azərbaycana gəlir, Bakıya gəlir, Serbiya nümayəndə heyətini qarşılayır, deməli, görüşlər keçirilir və bundan sonra deməli, nümayəndə heyəti yola salınır. Eldar Əsənov isə Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılır. Saxlanılan anda onun evində axtarış aparılır və eyni zamanda artıq Azərbaycanın Serbiyada yerləşən səfirliyinin inzibati binasında axtarış keçirilir. Axtarış zamanı bunlar artıq məhkəmə iclasında tətqiq olunan sənədlərdir. Yəni, protokollarda əksini tapıb ki, Serbiyaya silah satışı ilə bağlı sənədlər götürülür istintaq tərəfindən. Və bundan əlavə onun evində də axtarış keçirilir və evində axtarış qanun pozuntuları ilə keçirilir. Təsəvvür edin ki, Azərbaycanın hüquq mühafizə orqanları başqa ölkənin ərazisində əməliyyat axtarış fəaliyyəti gəlib keçirirlər, istintaq hərəkəti keçirirlər və bu da məhkəmə iclasında da bəlli oldu ki, bu orada çox ciddi narazılığa səbəb oldu. Yəni, ondan sonra Eldar Əsənova deməli, az ağır cinayətlə bağlı ittiham elan olunur ki, bu büdcə xərclərini deməli, düzgün xərcləməməklə bağlı və onu da qeyd edelim ki, həmin maddə ilə bağlı məhkəmədə də biz bundan bağlı sübut təqdim elədik ki, Azərbaycanda həmin maddə 2016-cı ildə qüvvəyə minməsinə baxmayaraq hələ bir şəxs cinayət məsuliyyətinə cəlb olunmamışdır. Yəni ilk olaraq Eldar Əsənova o maddə ilə ittiham elan olunmuşdur və ittiham da
tələm tələsik bir aralıq aktı deyilən bir sənəd əsasında elan olunmuşdur. Təsəvvür eləyin ki, onu bir günə Maliyyə Nazirliyinin əməkdaşları Azərbaycan Serbiyadakı səfirliyində əyləşib bir günə tərtib eləmişdilər. Onu faksla Bakıya yollamışdılar və onun əsasında deməli Eldar Əsənov barəsində həbs qəti imkan tədbirini məhkəmə seçmişdir. Yəni hamısı açıq-aşkar qanun pozuntuları ilə. Burada nə hiss olunur? Hiss olunur ki, Eldar Əsənovla bağlı qərar tələm-tələsik verilmişdi. Ola bilər bir neçə gün öncə, ola bilər bir həftə öncə. Yəni biz bu hadisələri götürəndə, bax bunları uzlaşdıranda və özünün məhkəmə iclasında dedikləri və eyni zamanda özünün mətbuata prokurorluğun açıqlamasından sonra 17 avqustda verdiyi açıqlama, yəni özünün deməli Brüsseldə 2020-ci ilin avqustda deməli fevral ayında səfirlərin qapalı görüşündəki etdiyi çıxışlar. Biz bunları tutuşduranda və eyni zamanda onunla bağlı olan düşmənçilik mövqeyində olan deməli məmurla bağlı olan uzun çoxdan olan münasibətlər bundan bağlı özü ətraflı məlumat veribdir. Artıq kifayət qədər ətraflı məlumat verib. Yəni biz bunları götürəndə açıq aşkar görsənir ki, bu həbsin verilən iddianlara heç bir aidiyyatı yoxdur. Yəni sırf belə deyək də sifarişli bir həbsdir. Və məqsəd də deməli onun törətdiyi cinayətlər deyil, məqsəd tamam başqa məqsəddir.